Quba şəhərində dövlət yol polisi əməkdaşları və sürücü arasında insident yaşanıb. Belə ki, avtomobil idarə edən şəxsin maşını saxlayan dövlət yol polisinin əməkdaşları sürücüyə qaydaları pozduğunu bildiriblər. O isə heç bir qayda pozmadığını bildirib. Sürücüyə maşından enməyə təklif edən dövlət yol polisinin əməkdaşları sürücünün telefonla çəkiliş etdiyini gördükdən sonra onun telefonunu əlindən alaraq çəkilişi dayandırıblar. Törədilmiş inzibati xəta nədir, qardaş? Törədilmiş inzibati xəta nədir, zəhmət olmasın? Kim nə izah edir? Mən yaxınlaşmalıyam, siz mənə deməlisiniz ki, hansı inzibati xətanı törətmişsiniz? Yox, siz gəlmişsinizsə bura, bir özünüzü təqdim eləməlisiniz, iki. Kim? Yol patrol xidmətlərinin inspektoru İsmixanov. Bəli. Adınız nədir? İsmixanov İmir. İsmixanov İmir, zəhmət olmasın, mən törətim. İnzibati xətanı gətirin, sübut edin. Yaxınlaşmayacaq. Mən sizə yaxınlaşmalı deyiləm, siz mənə tam şəkildə gəlməlisiniz burada. İnzibati xətanı mənə sübut edəməlisiniz. Yol hərəkəti haqqına qanunun 8-ci maddə 1-ci bəndi, 2-ci bəndi, 3-cü bəndi. Zəhmət olmasa icra eləyin. Səs yazma cihazı işləyir. Bəli. İşləyir, çox gözəl. Bəli, gətirin təqdim edin. Salam. Axşamınız xeyir. Çox gözəl. Sizinlə bağlı, çox sağ olun. Zəhmət olmasa törətdiyim inzibati xətanı mənə deyin. 37-ci maddəyə əsasən mən sizə sənəd vermək borcundayam. Sərnişimiz kəmər bağlamır. Sərnişimiz kəmər bağlamır? Bəli. İndi açdı kəmər. İndi açdı mı? Necə? Evin görmədiyi kəmər üstündə idi. Kəməri indi açdı mı? Mənim sənədim üstündədir, qardaş. Siz zəhmət olmazsa bu bir dəqiqə çox üzr istəyirəm. Siz məni buna görə saxlamamısınız. Sadəcə olaraq indi yaxınlaşmışsınız ikiniz də. Mən bu dəqiqə sizdən hər iki üzərində 4 nömrə nişanını götürüb sizdən şikayət edəcəm. Buyur qardaş. Sizin ad familiyanız nədir? Dadaşov Elnur Fərhad oğlu. Mənə törətmiş onun inzibati xətanı mən sübut elə qardaş. Baxın mən də açıram. Kəməri mən də açıram. Zəhmət olmasa indi mənə deyin ki, sən də kəmər taxmamısan, o da kəmər taxmayıb. Deyə bilmirsiniz, siz qardaş, siz otur bir dəqiqə. Sən ay kişi, ara. Cəmil. Cəmil. Mən dedim sizə eləmir. Ay, o deməmişdi. Cəmil. Qardaş, mənim sənədlərim üstündədir. Sənədlərim üstündədir. Zəhmət olun, inzibati xətanı mən sübut edin sonra. Polis haqqına qanun 3-cü maddəsini təqdim eləyin, tətbiq eləyin, sənədləri mən təqdim eləyin sonra. Törətdiyim inzibati xətanı faktla, sübutla göstərin sonra. Gəlmisiniz burada, hər bir nağıl okursun burada. Kim var, nə şikayət var? Vətəndaş şikayət edib ki, mənə vurmamış qutarım. Hansı vətəndaş şikayət edib? Sənə təqdim eləyir, siz eləmək. Mənim sənədlərim üstündədir. O, heç vaxt ola bilməz vətəndaş. Gəlsin vətəndaş, mən vətəndaş çağıracağam, gələcək. Hansı vətəndaş gələcək? Gələcək deyib, bu az qaldığınız üçün. Sənə təqdim eləyir, eləmir, bunun öz hüququdur. Mənim sənədim burdadır. Eləmirsə də, çağır post patrol, gedəcək şöbəyə. Burada nə bilir, niyə mübahisə edirsən? Çağırın gəlsin. Çağırın dayın da gəlsin. Görün ki, bu. Dayın da gəlsin. İnspektor, mənim... Siz məndən, mənim törətmiş olduğum inzibati xətanı sübut eləməmiş, məndən sənəd ala bilməzsiniz. Sən sizə adınız buna çatmıyor. Aylar uşaq var, bir nətuş yaxınlaşmıyor. Mən əslində maşına düşməli deyiləm, amma maşına ayrılmalı deyiləm. Bu bir. Ay kişi, qanunla danışma. Qanunla danışırım mən sizinlə. Dedim qanunla danışma, burada da başqa söhbət eləmir. Nə başqa söhbət? Burada da problem yaratmıyor. Mən nə problem yaratmıyor? Sənədini inspektora təqdim edirəm. Sənədini inspektora... Telefonunu götür dedim, hə? Hə? Telefonunu götür.